Salam, hər vaxtınız xeyir olsun. ATV Neferində xəbərlərin əsas buraxılışıdır. Studiyada mən Rüfət Nadirlidir. İlk öncə, həmişə olduğu kimi, anonslara nəzər yetirək. AFBAK-da son yeniliklər. 11 salik küçədə qaz xətləri çəkilir, 13 salik küçədəki binaların ərazisi hasarlanır. Xalq artisti Cəfər Namiq Kamal AFBAK-ın qonağı oldu. AFBAK-da ordumuza dəstək xarakterli aksiya keçirildi. İndi isə ətraflı. AFBAK-da yeniliklər davam edir. Hazırda 11 salik küçədə qaz xətləri çəkilir, 13 salik küçədə isə binaların ərazisi hasarlanır. Bildiyiniz kimi sizləri mütəmadi olaraq AFBAK yaşayış kompleksində olan yeniliklərlə tanış edirik. İşlərin sürətlə görüldüyü yaşayış kompleksində 11 salik küçədə yerləşən binalara qaz xətləri çəkilir. Bu barədə məlumatı AFTV açıqlamasında iş icraçısı Vahid Baxşəliyev verdi. Biz hazırda 11 salik küçədə inşa edilmiş binaların həyətində yerləşirik, ərazisində. Gördüyünüz kimi qaz xətləri çəkilir, yaxın gələcəkdə bu binalara qaz xətləri, qazdan təminatı olacaq. Eyni zamanda ABB komplekslərində 25 salik küçədə inşa edilmiş binaların qazdan təminatı yaxın gələcəkdə başa çatacaq. Bundan başqa binada bina tam təhvilə hazırdır, yaşayış var, su ilə təmir olunub. Son tamamlama işləri gedir, xırdapara işlər qalıb, onları yekunlaşdırırıq. Eyni zamanda 11 salik küçədə inşa edilmiş binaların pləkan qəfəsələrində, podyezlərində təmizlik işləri də gedir, abadlıq işləri gedir. Binalar təhvilə tam hazır vəziyyətdədir. Qeyd etdiyim kimi də yaşayış da var buralarda. Sürətli işlər həmçinin 13 salik küçədə də davam edir. Binaların ərazisi hasarlanır və asfalt örtüyünün çəkilməsi üçün son hazırlıqlar görülür. Biz 13 salik küçədə inşa edilmiş binaların 6 ədəd bina tikilir burada. O binaların ərazisində yerləşirik. Gördüyünüz kimi son tamamlama işləri gedir. Bloklarda təmizləmə işi gedir. Balkonların məcərləri vurulur. Hasara reşotka vurulur. Bir neçə gün bundan qabaq biz asfalt vurmaq istəyirdik bura. Hava şəraiti ilə əlaqədar vura bilmədi. İndi hava yaxşılaşıb, indi 3-4 günə biz buranın asfalt örtüyünü vuracağıq. Çinli iş adamı Xu Jilayın AFBAK-a səfəri davam edir. Qonaq səfərlə bağlı təəssüratlarını AFTV ilə bölüşüb. Ötən həftə AFBAK-a qonaq gələn Çinli iş adamı Xu Jilayın yaşayış kompleksində səfəri davam edir. Səfər çərçivəsində qonaq AFBAK yaşayış kompleksini gəzib, burayla bağlı təəssüratlarını AFTV ilə bölüşüb. Mən Çindən gəlmişəm. Parkların və fəvvarələrin dizayn üzrə mütəxəssisəm. 3 gündür ki, buranı gəzirəm. Parkı çox bəyəndim. Bura cənnət kimi bir yerdir. Çox sevindim ki, buranın təsisçisi yaradıcı bir insandır və insanlar üçün bu cür şərait yaradıb. Çinli iş adamı AFBAK yaşayış kompleksində əməkdaşlıq çərçivəsində həyata keçirə biləcəyi layihələrdən də danışıb. Əvvəllər də Bakıya səfər etmişəm. Bu cür yaradıcı bir insanla tanış olmaq mənim üçün şərəfdir. Əlbəttə ki, mən çox istəyirdim ki, əməkdaşlıq edib layihələr üzərində çalışaq. Mən çox arzu edirəm ki, burada yüksək səviyyəli işlər həyata keçirək. Biz çalışırıq ki, işlərimiz yüksək standartlara cavab versin. Çinli iş adamı səfər çərçivəsində AFBAK Astraya da yollanacaq. Qeyd edək ki, sonda iş adamı AFTV kollektivi ilə xatirə şəkli çəkdirdi. Azərbaycan Akademik Milli Dram Teatrının aktyoru, xalq artisti Cəfər Namiq Kamal AFBAK-ın qonağı olub. Qonaq AFBAK-a heyran qaldığını gizlətməyib, istirahat üçün bu məkana tez-tez gələcəyini dilə gətirib. Birinci kərəmdir gələrəm, burada çəkilişə dəvət ediblər mənə, o çəkilişə gəlmişəm. Amma mən buralara valeh oldum, doğrudan deyirəm. Mənim oğlum da burada olur, Xırdalanda. Deyirəm ki, indi gəlindən sual verirəm ki, niyə buranı seçmədir siz axı? Bu cür evlər var burada, şəhərcik deməli başdı, hər şey var. Heç burdan çıxma bayraq. Hələ poliklinikası var, baxçası var, məktəbi var. Nə lazımdır insan? Əyləncə məkanları. Halal olsun bunu yaradanlara da, burada əziyyəti olanlara da. Sonra bunu qoruyub indi saxlayanlara da.
AFBAK-da yerləşən Zirvə Liseyi qısa müddət ərzində uğurlu fəaliyyəti ilə diqqət çəkib. Peja kollektivin cəmləşdiyi liseyə üst alınan sayı isə ildən ilə artmaqdadır. AFBAK-da yerləşən Zirvə Liseyi təhsildə ilk addımını atmasından bugünə kimi çətin və uğurlu inkişaf yolu keçib. Bu proses indi də davam edir. Liseyin direktoru Əmir Aslan Nəbiyev Zirvə Liseyinin uğurları barədə AFTV-yə müsahibəsində söhbət açdı. Dərs saatından əlavə şagirdlərin ev tapşırıqlarının hazırlanmasına da müəllimlər vaxt ayırır. Məhz buna görə də liseyin direktoru hər bir uğurun liseyin adı ilə bağlı olmasına və gələcəkdə təhsil sistemində öz yerini möhkəmləndirməsinə böyük önəm verdiyini qeyd etdi. Bizim bu məktəbdə olan laboratoriyalar Respublikamızın çox məktəblərində yoxdur. Həm bu maddələr baxımından, həm cihazlar baxımından hər tərəfli bizim bu laboratoriyalar təmin olunubdur. Onunla bağlı bütün məktəblərdə stendlər təşkil olunubdur. Hər fənnin adına uyğun olaraq. Demək olar ki, bütün fənlər üzrə kabinetlərimiz mövcuddur bu dəqiqə. Bizim kitabxana fondumuz var böyük. Hardasa 6-7 minə yaxın kitabxana fondumuz var. Yeməkxanamız fəaliyyət göstərir. 150 nəfərə yaxın yeməkxanamız var. Bizim liseydə 3 təmayül mövcuddur. Texniki, humanitar və idman təmayül. Bizim liseyin bir üstün cəhətləri də odur ki, biz onları həm servis xidmətindən evə aparıb gətiririk, həm gün orta yeməklərini veririk. Liseyin direktoru gələcəkdə dərs vəsaitlərini də məhz liseyin öz müəllimləri tərəfindən hazırlanmasının nəzərdə tutulduğunu, lakin ana xəttin dövlətin hazırladığı proqram olacağını vurğuladı. Bununla yanaşı Əmir Aslan müəllim Zirvə Liseyini irəli aparmaq üçün planlaşdırılan məsələlərdən də danışdı. Bilirsiniz ki, dərs saatı qutarandan sonra bunları əlavə vaxta dərslər keçirik, ev tapşırıqlarını və digər məsələləri burada həll elətdiririk. İstəyirik ki, bütün hər şey Zirvə Liseyinin adınla bağlı olsun ki, bunun dərs vəsaiti də, proqramı da və digər əlavə vəsaitləri mən indi göstəriş vermişəm. İbtidai sinifin proqramı hazırdır. Biz laboratoriyaları daha çox genişləndirmək istəyirik, praktikaya daha çox üstünlük verək, əlavə texnologiya avadanlıqları almaq istəyirik. İndi gələcəkdə şagirdlər bizim sayı çox olsa, yeməkxananın böyüdülməsi nəzərdə tutulur. Hərbi kabineti daha belə müasir formaya salmaq istəyirik. Ağlı lövhələri daha çox almaq istəyirik ki, təmiz kompüter sistemini keçmək istəyirik. Biz o olimpiyadaya hazırlamaq istədiyimiz şagirdləri ayrıca onlar üçün olimpiyada məsələlərinin həllinə başlayacaq eləməyə ki, onlar respublikada yer tutsunlar. Qeyd edək ki, Zirvə Liseyinin yeni korpusunun da istifadəyə verilməsi məsələsi ön plandadır. Zirvə Liseyi ilə bağlı daha bir xəbərimiz var. İndi təqdim edəcəyimiz sujetdə isə Zirvə Liseyinin direktoru Əmir Aslan Nəbiyevin elmi-ictimai fəaliyyətindən danışacaq. Olduqca maraqlanan sujetə bircə baxaq. Əmir Aslan Nəbiyev 1970-ci ildə Qərbi Azərbaycanın Çəmbərəkənd rayonunun Gölkənd kəndində anadan olub. 1987-ci ildə Orta məktəbi bitirən Əmir Aslan Nəbiyev 1988-ci ildə indiki adı ilə Bakı Dövlət Universitetinin fizika fakültəsinə daxil olub. Hərbi xidmətdən qayıtdıqdan sonra 1997-ci ildən bugünə kimi müxtəlif təhsil məsələlərində çalışan Əmir Aslan müəllim bu sahədə kifayət qədər tanınmış bir simadır. Hal-hazırda təhsil sahəsində uğurla addımlayan Zirvə Liseyinin direktorudur. Lakin bununla yanaşı o, digər ictimai fəaliyyətlərlə də məşğuldur. AFBAK-da yerləşən Zirvə Liseyi az müddət fəaliyyət göstərməsindən baxmayaraq kifayət qədər uğurlu nəticələr göstərir. Bu da bilavasitə Əmir Aslan müəllimin təhsil sektorunda təcrübəsinin və keyfiyyətli, səmərəli işinin göstəricisidir. Müxtəlif təhsil müəssisələrində işləmişəm. Hal-hazırda da bu dəqiqə Azərbaycan Kooperativ Universitetinin Ümumi Texnik Fənlər Kafedrasının dosentiyəm. 2005-ci ildə Bakı Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən Nəzəri Fizika Şöbəsinin dissertantı olmuşam. 2012-ci ildə müdafiə eləmişəm.
hemorfin sinifinə mənsub molekulların quruluş funksiyası əlaqələri və konformasiya aspektləri mövzusunda 2013-cü ildə Azərbaycan Respublikası Prezidenti yanında Ali Atestasiya Komissiyasının qərarı ilə fizika elmləri üzrə fəlsəfə doktoru, bu ildən 2016-cı ildən isə həmin kafedranın dosenti vəzifəsinə layiq görülmüşəm. Əmiraslan Nəbiyev hal-hazırda abituriyentlər üçün nəzərdə tutulmuş bir kitab üzərində də çalışır. Bundan əlavə o, bir çox kitabın da müəllifidir. Hal-hazırda Bakı şəhərinin məktəbi var, bir dənə orada fizika müəlliməsi var onunla, bir də bizim öz müəlliməmiz var onunla. Üçümüz bir yerdə abituriyentlər üçün fizika kursunu, dərs vəsaitini hazırlayırıq ki, abituriyentlər düzdür, dərs vəsaitləri çoxdur, ancaq hər ənin öz baxışı var. Məsələn, biz belə baxırıq ki, bu formada uşaqlar öyrənsə, fizikanı daha yaxşı mənimsəyirlər. Mənim iki dənə dərs vəsaitim, biri ümumi fizika kursudur, bir də fizika praktikumudur, bir də metodik vəsait, molekulların quruluş funksiyalarıdır. O sırf mənim dissertasiya işimlə bağlı mövzudur. 30-dan çox da xaricdə, İngiliscə çıxan da var, Rus dilində, Türkiyədə çıxan var, məqalələrim xaricdə çıxıb. Konferanslarda da bu formada məqalələrim, tezislərim işıq üzrə. Fizika fənni üzrə fəlsəfə elmləri doktoru, elmi adına layiq görülən Əmiraslan Nəbiyev, elmi ictimai fəaliyyətdə kifayət qədər uğur imza atmış, eyni zamanda bu sahədə yaradıcılığını da davam etdirir. Məlum olduğu kimi, aprel ayının 2-sində erməni hərbi birləşmələri Azərbaycana qarşı təxribat xarakterli hücumlar edib. Qüdrətli ordumuz isə düşmənə layiqli cavabını verib. Bir neçə yüksəkli və məntəqələr düşmən işğalından azad olunub. Azərbaycan xalqı isə ordumuzun bu şücaətini alqışlayıb, Respublikamızın hər yerində ordumuza dəstək xarakterli aksiyalar keçirib. Şəhid olan igid oğullarımız isə son mənzilə yola salınıb. Belə bir aksiya və tədbirlər AFBAQ yaşayış kompleksində də baş tutub. Ötən həftə, aprelin 2-sində Ermənistan tərəfi Azərbaycana qarşı təxribat məqsədli hücumlar həyata keçirib və qarşı tərəfə layiqincə cavab verilib. 3 gün ərzində cəbhədə edən intensiv döyüşlər aprelin 5-də atəşkəslə nəticələnib. 5-nə qədər davam edən döyüşlər zamanı igid döyüşçülərimiz hərbi strateji cəhətdən əhəmiyyətli bir neçə yüksəklik və yaşayış məntəqələrini düşmən işğalından azad edib. Döyüşlər zamanı əldə etdiyimiz uğurlar şəhidlərimizin qanı bahasına başa gəlib. Belə bir məqamda bütün Azərbaycan xalqı ayağa qalxaraq cəhpəyə dəstək verdi. Şəhidlərimiz alqış və Azərbaycan dövlət himninin sədaları altında xalqın müşahidəti ilə son mənzilə yola salındı. Bölgələrdə və Bakının bir çox yerində cəhpəyə və Azərbaycan ordusuna dəstək aksiyaları keçirildi. AFBAQ-da da yaşayış kompleksi boyunca hər yerə igid əsgər möhkəm dayan, şəhid qanı yerdə qalmaz, yaşasın Azərbaycan ordusu və bunun kimi bir çox vətənpərvəli ruhunda şüarları olan plakatlar asıldı. Eyni zamanda kompleks daxilində quraşdırılmış monitorlarda gün ərzində vətənpərvərlik mövzusunda videoroliklər nümayiş olunur. Zirvə liseyinin şagirdləri əllərində şüarlar yazılmış löhfələr və bayraqlarla AFBAQ-ın girişindən çıxışına qədər bütün kompleks boyunca Qarabağ bizimdir, bizim olacaq, şəhidlər ölməz, vətən bölünməz şüarları ilə irəlilədilər. Yürüşün gedişatında iştirakçılar özlərinin hazırladıqları vətənə, millətə, şəhidlərə həsr olunmuş şeirlər də səsləndirdilər. Yeah.
Qeyd edək ki, Zirvə Liseyinin şagird və müəllim heyəti yürüşdə iştirak edib. Yürüş vətənpərvərlik ruhunda böyüyən gələcək nəslin milli şura, milli düşüncəyə verdiyi böyük önəmin məhsuludur. Daha bir xəbərimiz var. Bakı Slavyan Universitetində Tələbə Xeyriyyə Fondu və Könüllülər Birliyinin əməkdaşlığı ilə Görülməyən Dünya adlı filminin təqdimatı olub. Tədbirdə Slavyan Universitetinin rektoru Asif Aciyev, müğənni Elçin Cəfərov, aparıcı Hacı Nuran və fiziki məhdudiyyətli şəxslər iştirak edib. Görülməyən Dünya filmində fiziki məhdudiyyətli şəxslərin həyatından, onların cəmiyyətdəki yerindən, qayğı və problemlərindən bəhs olunub. Biz demək burada yığışmaqda məqsədimiz bundan ibarətdir ki, biz tələbələr əllərə daim dəstək olaq, əllərlə birlikdə işləyək. Çünki bildiyimiz kimi hal-hazırda onlara dəstək çox vacibdir. Çünki bildiyiniz kimi onların içərisində elə bir insanlar çıxır ki, hərdən, yəni onların arasında aciz qalıq, çünki o qədər istedadlı olurlar ki, biz tələbələr də istəyərdik ki, istədik ki, kiçik bir onlara köməklik eləyək. Bugün də burada toplaşmışıq ona görə ki, onlar haqqında biz video çox hazırlamışıq, hansı ki, sırf onların həyatı haqqında bəhs. Video çox bundan ibarətdir ki, yəni burada onlar bəzən adi insanlara həyatı başa salırlar və yaxud da ki, əksinə olur. Və beləliklə biz bu video çəkmişi insanlara paylamaq istəyirik ki, yəni bunlar da bizimlə bərabərdirlər. Mən özüm bu tədbirə gələndə bir şey anladım ki, bu tədbir bizim üçün böyük rol oynayır. Çünki cəmiyyətdə bəzən inteqrasiya üçün bizə cəmiyyətin köməyi lazım olur. Və ən əsası da mən bu tədbirdən çox ümidliyəm ki, inşallah bu tədbirin sayəsində artıq biz tam olaraq cəmiyyətə inteqrasiya olmağı bacararaq. Buna görə də cəmiyyətə öz təşəkkürümü bildirirəm. Belə, AFTV-nin efirində xəbərlərin əsas buraxılışını izlədiniz. Studiyada mən Rüfət Nadirli idi. Qarşıda sizə idman xəbərləri və hava haqqında məlumat gözləyir. Sağ olun, salamat qalın. AV Parkdan mənzil sahibi olmaq istəyənlərə müjdə. İlkin ödəniş 10%. İ25 ilə qədər. İllik cəmi 4% daxili kredit şərtləri ilə yeni mənzillər satışa çıxarıldı. Üstəlik manatla və yalnız şəxsiyyət vəsiqəsi ilə. Ətraflı məlumat üçün Ulduz 6464-ə zəng edin. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Zirvə Fitness Mərkəzinin baş sponsorluğu ilə AFTV-də idman xəbərləri efirdədir. İlk öncə anonslara nəzər salaq. Zirvə liseyində ağır atletika üzrə dərs keçirildi. Millimizin Avropa çempionatındakı rəqibləri müəyyənləşdi. İndi isə daha ətraflı. Zirvəçi rubrikamızda bu dəfə sizləri Fatimə Səmədli ilə tanış edəcəyik. Buyurun, izləyin və Fatimənin necə gimnastikaya gəldiyini öyrənin. Fatimə Səmədli 8 noyabr 2006-cı ildə Bakı şəhərində anadan olan gənc gimnastın 9 yaşı olmasına baxmayaraq, turnir və yarışlarda əldə etdiyi uğurlar gələcəkdə bu idmançının daha böyük uğurlara, nailiyyətlərə imza atacağını deməyə əsas verir.
Fatimənin gimnastikaya gəlməsində isə anasının böyük rolu olub. Dostlarının Fatihəyə müraciət etdiyi Fatimənin ən böyük arzusu məşqçi və valideynlərinin onunla fəxr etməsidir. Birinci, mənim anam gimnastikanı qohumları ona deyib, mənim mamam gəlib bura, mənə də götürüb gəlmişib bura baxmağa. Mən buradakı qızları görmüşəm, görmüşəm ki, həvəsli idman eləyirlər, həvəslə. Mən də başlamışam həmən o hərəkəti həvəsli eləməyə. BQM-də qazanmışam 3-cü yer, zirvədə 2 dənə 1-ci yer qazanmışam. Yecanədə də 3-cü yer qazanmışam. Mən gimnastikaya gələndə həvəsləndim, mən də gimnastika eləmək istədim, xoşladım, başladım eləməyə həmən o hərəkət. Hazırlıqlarım yaxşı gedir, ən çox xoşladığım alət halqa ilə topdur, ən çox onlar üstündə işləyirəm. Mən böyüyəndə olimpiyat çempionatına getmək istəyirəm. İstəyirəm ki, anam, atam, müəlliməm mənlə fəxr eləsin. Fatihanın məşqçisi Rəfiqə Əliyeva onun fiziki durumunun gimnastika üçün çox əlverişli olduğunu və ona böyük ümidlər bəslədiyini bildirdi. Səmədli Fatimə Zirvə İdman Klubunda 3 il məşq eləyir. Fatimənin gözəl plastik beli var və hündür pəncəsi və bu gimnastika üçün çox vacib amildir. Fatimə bir ilin ərzində çox yaxşı nailiyyətlər gətirmişdi və mən inanıram ki, Fatimə Avropa çempionatında yaxşı nəticələr göstərəcək, yaxşı çıxış edəcək. Ağpark yaşayış kompleksində yerləşən Zirvə liseyində ağır atletika üzrə dərs keçirilib. Dərslərdə idmançılara fizikidən başqa ağır atletikanın nəzəri tərəfi də öyrədilir. Ağpark yaşayış kompleksində yerləşən Zirvə liseyi həm də idman təmayüllüdür. Burada çox sayda idmançı təhsil alır. Xüsusilə də ağır atletlərə yaradılan şərait qeyd olunmalıdır. Ağpark yaşayış kompleksində yaşayan bütün xərcləri ödənilən maksimum şərait yaradılan bu gənc idmançılar yüksək səviyyəli təhsil almaq şansı da qazanırlar. Atletlərə gündəlik praktiki dərslərlə yanaşı, nəzəri dərslər də keçilir. Belə ki, onlar bütün digər fənlərlə birlikdə həftədə bir dəfə ağır atletika nəzəriyyəsi dərslərində də iştirak edirlər. Dərs zamanı onlara bu idman növünün sirləri öyrədilir, onun tarixi haqqında geniş məlumat verilir, elmi nəzəri xüsusiyyətləri tədris edilir, bir sözlə, bilavasitə fiziki dərslərdən savayı, ağır atletikanın nəzəri tərəfi də öyrədilir. Dərslərimizin məqsədi, bilirsiniz ki, idmanın evrestik etalon funksiyası vardır. Yəni, idmançının bu da kömək eləyir biliklərə gələnməsinə, savadlanmasına. Bizim də məqsədimiz az yaşlı uşaqlar əsasən məşhur olmağa, güclü olmağa çalışırlar, lakin elmi səviyyələri həmişə aşağı olur. Bizim də məqsədimiz onların idmanla yanaşı, elmi səviyyələrini artırmağa yönəldirmişdir. Ağırlıq qaldırma ilə məşğul olan idmançılar öz yaşlarına nisbətdə daha güclü inkişaf edir. Bizim də məqsədimiz idmançı kimi həm də bu uşaqların gələcəkdə böyük mütəxəssis kimi seçməsinə kömək edir. Dərslərimiz öz idmanımızın texnikasından, taktikasından, həmçinin gigiyenadan, qidalanmadan. Bugünkü mövzumuz idmançının psixoloji bərpa vasitələri. İndi təqdim edəcəyimiz sujet isə qadınlar üçün daha vacibdir. Əməkdaşımız Leyla Şahin hazırladığı reportaj sizə gözəl bədən quruluşuna gedən yolu tapmaqda kömək edəcək. Gözəl bədən quruluşuna sahib olmaq hər bir xanımın ən böyük arzusudur. Bu yolda xanımlar daha çox pəhrizə üstünlük versələr də idmanın rolu əvəz olunmazdır. AAF Parkda yerləşən Zirvə Fitness Mərkəzi qadınların məşq etməsi üçün və asudə vaxtını yaxşı keçirməsi üçün rahat bir şərait yaradıb. Zirvə Fitness Mərkəzinin məşqçisi Gülnarə Əhmədova xanımlara məhz fitnessin incəlikləri barədə məsləhətlər verdi. Həftənin 7 günü fəaliyyət göstərən fitness mərkəzində bütün əzərə qrupları üçün lazım olan məşq avadanlıqları istifadəyə verilib. Məşqçi, pəhrizin fitnessə dəstək verici rolundan
artıq çəkidən azad olmağın yollarından, həm də dəri sallanmalarının idmanla qarşısının alınmasından danışıb. Düzdür, bəzən olur, xanımlarda problemlər olur, daxili xəstəliklər olur, hormonal disbalans olur. Yəni, mütləq daxildən özlərini müalicə etməlidirlər və eləcə də hamısı kompleks şəkilində həm müalicə, həm düzgün qidalanma və düzgün məşq sistemi ilə inanın ki, insan istənilən nəticəyə nail ola bilər. Bəzən olur, xanım, məsəl üçün mənim elə müştərim var ki, 130 kilo, 110 kilo, burada artıq problem böyükdür, o insanın, mən bilirəm ki, daxili problemləri var. Yəni, o halda mən o xanımı özüm bildiyim və özüm məsləhət gördüyüm dietoloqun yanına yönləndirirəm. Çünki mənim sırf profesiyam, mən dietoloq deyiləm, sadəcə yenə dedirəm. İndi müəyyən bir kilonu atmaq üçün təbii ki, mən ona qidaları başa salıram. Nəyi necə, əsas da şirniyyatdır, əsas un məmulatlarıdır, qazlı içkilərdir, yəni kalbasa sosiska məmulatlarıdır. Bütün bunları ümumiyyətlə rasiondan çıxartmaq lazımdır. Yəni, bilirsiniz, zaman lazımdır, biraz səbir lazımdır və iradə lazımdır. Çünki insan pəhrizə oturursa, bu biraz çətin prosesdir. Xanımlarımız, bilirsiniz, ev şəraitində arıqlırlar, müəyyən bir kilonu atırlar, 10 kilo, 20 kilo. O halda dəridə sallanmalar olur. Mən niyə görə xanımlarımıza həmişə məsləhət görürəm ki, arıqlasınlar idmanla bərabər. Yəni, tək dieta ev şəraitində mən ciddi pəhrizə oturum və evdə olum, xeyir. Yəni, insan müəyyən bir kilonu, 10 kilo, 15 kilo, 20 və ondan artıq kilonu atmaq istəyirsə, mütləq idman da olmalıdır. Hamısı idmanla bərabər, çünki idman o dəri sallanmalarının qarşısını alır. Həm kardio trenajor, elə də müəyyən bir güc trenajorları var, veririk. Qeyd edək ki, Zirvə Fitness Mərkəzində yalnız qadınlar üçün olan saatlar həftənin 6 günü səhər 10-dan 12-yə qədərdir. AF Parkda məhz Zirvə Fitness Mərkəzindən istifadə üçün 40% indirim imkanı verən tələbə və Novruz kampaniyaları da aktivdir. Sonda geyimim üçün Adidas İdman Avadanlıqları və Geyim Mağazasına təşəkkürümü bildirirəm. İdman sağlamlıqdır. Sağlıqla qalın. Azərbaycan Premier Liqasında 29-cu tura start verilib. Çempionatın açılış oyununda lider Qarabağ debütant Kəpəzi qəbul edib. Mübarizə anında və burada qorxulu bir şey yoxdur. Çünki bu cür standart vəziyyətlərdə cərimə meydançasında tez-tez biz futbolçuların bax bu cür mübarizə apardığını görürük. Qəzəl bəndirilir və hesab açılır. Oyun Qarabağın üstünlüyü ilə başladı. Bu üstünlük 17-ci dəqiqədə bəhrəsini verdi. Tural Axundov avtogol müəllifi oldu. Bundan sonra da hücumlarına ara verməyən köhlənatlar 43-cü dəqiqədə Dani Quintana ilə fərqi artırdı. Quintana bu dəfə fərqli şəkildə oynadı və ikinci top qapıdan keçir. Ola bilməz, bu dəfə də Tural Axundov. 62-ci dəqiqədə Mahir Mədədov hesabı 3-0 etdi. Komandanın rəhbərlərinin də və üçüncü gol qapıdan keçirilir. Axır ki, dediyimiz bu məsələ öz yerini tapdı. Mahir Mədədov gol vurur və əskər salamı verməklə bu qolunu qeyd edir. Bununla da rahatlaşmayan Qarabağ, oyunun əsas vaxtına əlavə olunmuş dəqiqədə hesabı biabırçı həddə getirdi. 4-0. Və bu da 4-cü gol. Azərbaycan şüarları altında yaşasın vətən. Bakı Olimpiya stadionunda Azərbaycanda keçiriləcək U17 Avropa çempionatının püşkətmə mərasimi keçirilib. Tədbirdə AFFA-nın rəhbərliyi, Avropa və ölkə futbolunun tanınmış simaları, turnirin UEFA və Yerli Təşkilat Komitəsinin üzvləri, çempionatın səfiri, Respublikanın əməkdar artisti Röya Ayxan, İtalyan futbolunun tanınmış nümayəndəsi Francesco Toldo və digər rəsmi şəxslər iştirak ediblər. Püşkətmanın ümumi nəticəsi isə belədir. A qrupu Azərbaycan, Portuqaliya, Belçika, Şotlandiya. B qrupu Ukrayna, Almanya, Avstraliya, Bosniya və Hersoqovina. C qrupu Fransa, Danimarka, İngiltərə, İsveç. D qrupu İtaliya, Serbiya, Hollandiya, İspaniya. Bugünlük bu qədər əziz tamaşaçılar. Studiyada sizinlə mən Vüsal Yalçınoğlu idim. Sağ olun, idman sağlamlıqdır, idmanla qalın.